Azərbaycanla Türkiyənin quru sərhəddi də sentyabrın 1-nə kimi bağlanıb. Yeniavaz.com xəbər verir ki, Dövlət Sərhəd Xidməti Meydan TV-yə Azərbaycan-Türkiyə sərhəddinin iyulun 1-dən bağlanması ilə bağlı sosial şəbəkələrdə yayılan məlumatı təsdiqləyib. Səbəb kimi pandemiya göstərilib. Dövlət Sərhəd Xidmətinin informasiya vasitələri ilə iş şöbəsinin rəisi Balqonik Leytnant Avtandil Abbasov deyib ki, sərhəd Nazirlər Kabinetinin 20 iyunda çıxarılan 232 saylı qərarına əsasən bağlanıb.